Bugün Bakı Ağır Cinayetler Məhkəməsində Hakim Əli Sultan Osmanovun sədirliyi ilə həbsdə olan sabiq deputat Gülər Əhmədovanın cinayet işi üzrə məhkəmə baxışı başlayıb. Gülər Əhmədova kütləvi informasiya vasitələrində barəsində fantastik yazılar yazıldığını bildirib. Mən onların heç birinə reaksiya vermirəm, vicdanlarına və Allaha bıraxıram. Amma nəzərə almalıdırlar ki, şəxsi mülahizələrinə əsasən yazdıqları yazılar bir ananın həbs olunmasına gətirib çıxardı. Məni kütləvi informasiya vasitələrində gidən materiallara görə həbs elədilər. Bu təxəyyülə əsaslanan yazılarla bağlı istintaq jurnalistlərdən heç nə soruşmadı. Mənim nüfuzuma zərbə vuraraq elə bir obraz yaratdılar ki, güya mən Bin Ladenəm. Xahiş edirəm, jurnalistlərdən nə deyirəm onu yazsınlar. Ya da proses jurnalistlərsiz keçirilsin. Mənə, anama, övladlarıma olan oldu. Yazanda düzgün yazın, deyə Gülər Əhmədova bildirib. Daha sonra Gülər Əhmədova sərbəst ifadə verib, o ittihamları qətiyyətlə rədd edib, özünü təqsirli bilmədiyini deyib. Elşad Abdullayevin yaydığı videoların montaj olduğunu deyən Gülər Əhmədova vurğulayıb ki, onun səs tembrindən istifadə etməklə montaj aparılıb. Mən Elşad Abdullayevin yanında olmuşam, ancaq onunla diplom ala bilməyən Beynəlxalq Universitetin tələbələrinin məsələsini müzakirə etmişəm. Sonradan isə həmin görüntünün üzərinə mənim səsimi oxşatmaqla başqa danışıq qoyublar. Güya mən ondan deputat seçdirmək üçün pul istəmişəm, deyən sabiq deputat həmin videoların gizli yolla çəkildiyini və qanunsuz əldə olunduğu üçün sübutlar siyahısından çıxarılmasını istəyib. Gülər Əhmədova həmçinin 307-ci maddə ilə irəli sürülmüş ittihamı absurd adlandırıb və heç bir əsasa söykənmədiyini bildirib. Proses davam edir. Gülər Əhmədova bu il fevralın 13-də həbs olunub. Cinayət Məcəlləsinin 178.3.2-ci etibardan sui-istifadə etməklə özgənin külli miqdarda əmlakını ələ keçirmə maddəsi ilə ittiham olunur. Elşad Abdullayevin özü barədə Cinayət Məcəlləsinin bir neçə maddəsi ilə cinayət işi qaldırılıb və barəsində axtarış elan edilib.